səsləndirən Elmin Ordubadlı musiqi Oğuz Süleymanlıdan. NH Production təqdimatında. Allah, niyə yaratdın məni? Allah, niyə yaratdın məni? Yaratdınsa niyə sevdirdin məni? Sevdirdinsə niyə qovuşdurmadın bizi? Niyə ayırdın bizi? İsyanım tutub bu gün yenə səsimi eşitməyirsən. Niyə mənə dəd verirsən bu qədər? O allandı 700 yə birinə. O gedibdi. Mən niyə hələ də dərd çəkirəm ki? Mən niyə hələ də dərd çəkirəm? Ürəyimdəki bu əzablar niyə dinməyir mənim? Qəmim günü gündən çoxalır mənim. Bitirmir ürəyim, çox sıxır məni. Ağlamayacam. Ağlamayacam, söz verdim özümə. Mən sevginin daşını atmışdım o gedəndən güya. O gedibdir mən hələ də bu dərdlərlə baş başa yenə də qalmışam. Gülüm, sən gedəndən dərdə batmışam. Hələ o dərdlərdən çıxa bilmirəm. Ürəyim yara olubdur. Sənsizlik çox sıxır məni. Dözə bilmir ürəyim bu dərdlərə. Ayrılıqdan aylar keçib illər ötürücü. Yenə də mən səni unuda bilmirəm.